Bakın Qulu müəllim o kadar güzel danışdı ki, bizim bu gazilerimizin ve şehitlerimizin de şekillerini görürük. Onların üzerinde o kadar nur var, o kadar gurur var. Aslında onların heç biri istemezler bunu kabul etsinler. Ama bu bizim mənəvi borcumuzdur. Size dəstək olmaq. Bu kömək deyil, bu dəstəkdir. Çünkü biz bunu özümüzə borc bilirik. Bir neçə gün əvvəl sosial şəbəkədə bir şəkil paylaşdım. Deməli orada 5 nəfəri Füzulidə çəkilib Qulu müəllim. Dostlar baxdılar, məndən arxada bir nəfər əyləşib, bizdə rabitə rəisi idi. Baş leytenant, Allah rəhmət eləsin. Dostlar dedilər ki, baxan kimi deyir, elə bildin ki, o şəhid olub. O qədər nurlu sifəti var ki, rəhmətliyin. Çox nurlu sifəti var. Amma məsələn, İctimai Televiziyanın bugün elədiyi, Yaşad Fondadan birgə elədiyi bu layihə gözəl bir layihədir. Mən Sumqayıtdan gəldim, baxdım yolda, bütün yol boyu Azərbaycan bayrağıdır, Türkiyə bayrağıdır. Güzel bir işti bu. Qulu müəllim dedi, siz rəhmətli kimin oğluydunuz? Mən milli qəhrəmanın şəhid Elman Hüseynovun övladıyam. Qulu müəllim, ən yaxşısını cənab elədi. Cənab prezident şəhid oğlunu. Bəli. Bu Yaşad Fonduna rəhbər qoydu. Çünki onun qədər... O hissi yaşayan qədər başqadan bir insan ola bilməz ikinci adam. Bəli, bəli, bəli. Orada məncə şəhid ailələrinin sizdə, sizdə sonra mətbuat xidməti də deyəsən. Fondun rəhbəri Qarabağ qazisidir Elvin Hüseynov. Eyni zamanda fondun əməkdaşları şəhid ailəsinin üzvləridir. Bizim qazilərimiz. Onlar elə can yanğısı ilə yanaşacaqlar ki, bir kəs ikinci elə ola bilməz. Minnətdarıq hər birinizə və əziz tamaşaçılar, bir daha QR kodu sizin diqqətinizə çatdıraq. Sizin də ekranda görəcəksiniz bu QR kodu. Çox sadədir bütün məsələ. Telefonunuzu yaxınlaşdırırsınız və oradan xüsusi sistem var, banka keçid. Və bu vasitə ilə siz istədiyiniz o məbləği, sadaladığımız məbləğləri ianə eləyə bilərsiniz. Bu bir rahat üsul və SMS-dən də əlavə digər elektron versiyalar da var ki, siz bu versiyalar vasitəsilə marafonun sonuna qədər deyil, sonuna qədər aktiv olun. Amma ondan sonra da hələ zaman var. Siz davam edə bilərsiniz bu mərhəmətinizi. Bəli, bizim marafonumuz Yaşad Fondu yaranan tarixə qədər davam edəcək. Elə deyil mi? Dekabrın 8-inə qədər hələ bir ayda davam edəcək. Marafondan sonra da dəstəyinizi əsirgəməyin. Baxın, biraz əvvəl İlham müəllim sizin fotonuz. Bax, rəhmətlik o, bunu müəllim. Yuxarıda oturub mənim arxamda. Bax, o rəhmətlik şəhid oldu. Allah onun evladları var mı? Evladları var mı İlham müəllim? Hə, evladı var. Onun evladları var, ailəsi var. Biz necə kömək etməyə bilərik? Əlbəttə ki, görün o güləriz oğlan biz itirmişik vətən uğrunda. Hamımızdan nurlu ona görə bizim mənəvi borcumuzdur, dəstək olmaq. Nurludur, o da nurludur. O daha nurludur. Mən dedim, bir döyüşdə iştirak edən adam, mən Xocalıda bu belə deyətə qalmışdıq, orada çıxa bilmirdik. Həyata baxış dəyişir İlham müəllim. İndi siz daha yaxşı bilirsiniz. Yəni, həyatın mənasını dərk edirsən, ictimai borcu dərk edirsən, vətən hissini dərk edirsən. O bir başqa hissdir. O adamların hamısı bax onu yaşayır. Qulu müəllim, neçə gün əvvəl Sumqayıt Şəhidlər Xiyabanındaydım, Nailə xanım. Deməli, bir dostumuz gəldi, gizirdi. Azad Adıgözəlov, qoyadınız həkim. O, minamyotda düşmüşdü, qolu yaralıdır qolu. Məni qucaqladı belə Qulu müəllim. Dedi ki, İlham, elə bir qolumu isti gəldi nəyəsə. Bu döyüşçülər bir-birini qucaqlaşanda birbirinə görüşürlər. Enerji alırlar da. Hə, sağlırlar elə bir ki. Allah hamısını şükürlər olsun.